Son illər Azərbaycan futbolunda yetişən ən istedadlı futbolçulardan biri, hücumçulardan isə birincisi Elnur Cəfərovdur desək, yəqin ki, yanılmarıq. Aşağı yaş millilərimizin üzvü, ara sıra əsas milliyə də çağırılan futbolçunu çox yox, bir il öncə hansısa klub istəsəydi, Xəzər Lənkəran dərhal yox deyərdi. Amma indiki maddi çətinliklər onun da adını transferə çıxarılanlar sırasına qatıb. 19 yaşlı futbolçuya yerli klublardan təklif axını gözlənləndi. Elnur Cəfərov isə ilk növbədə ölkə xaricində oynamağı planlaşdırır. Xəzər Lənkəran müqavilə bağlayanda elə söhbət eləmişik ki, yəni Azərbaycandan qıraqdan təklif olsa, mənim kağızımı mənə verəcək və rahat çıxıb gedəcəyəm. Yəni indi xarici komandadan, yəni ad çəkmək istəmirəm, elə komandaları var. Yəni məktub göndərəcəklər komandaya. Komanda razılıq verəndən sonra inşallah ölkədən qıraqda davam etdirmək istəyirəm karyeramı. Əgər ölkə xaricinə çıxış baş tutmazsa, Elnur Cəfərov gözlənilən daxili təkliflər arasında ilk seçimini də müəyyənləşdirib. Bu, Qarabağ olacaq. Mən indi ad vermirəm hansısa komandanı xaricdən də. Yəni ki, ola bilər ki, alınmasın. Yəni, komanda buraxmasın mənə Xəzər Lənkəran. Axırıncı variant da, albəttə ki, Azərbaycandan yaxşı komanda Qarabağdır, ideallı komanda. UEFA-da çıxış eləyən komandadır. Axırıncı variantım oralacaq, o dəvət eləsə gedəcəm inşallah.